Ermənistan Xarici İşlər Nazirliyinin 24 mart tarixli güya bölgədə vəziyyətin gərginləşməsi ilə bağlı Azərbaycana qarşı ittihamları əks etdirən bəyanatı bu ölkənin növbəti dəfə beynəlxalq ictimaiyyəti yanlış istiqamətə yönəltməyə cəhdidir. Bu, Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin bugünkü şərhində deyilib. Nazirlikdə diqqət Müdafiə Nazirliyinin məlumatına yönəldilib ki, söhbət mövqeylərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsindən gedir və isteriyaya heç bir əsas yoxdur. Ermənistan tərəfi isə məsələni süni şəkildə şişirdərək dezinformasiya ilə məşğuldu deyə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti qeyd edib. Son zamanlar mürəkkəb hava şəraiti səbəbindən regionun qaz kəmərlərində texniki nasazlıqlara gəlincə Ermənistan vəziyyətdən siyasi manipulyasiya aləti kimi məqsədli şəkildə istifadə edir. Bakıda öz növbəsində Ermənistanlı uzun illər 400 min nəfərdən çox əhalisi olan Naxçıvan Muxtar Respublikasını qaz blokadasında saxlamaqda, 30 ilə yaxın sərsəng su anbarından istifadə etməklə su terrorunu törətməkdə, yüzlərlə insanın həyatına və sağlamlığına son qoyan minaların xəritələrinin mövcudluğunu uzun müddət inkar etməkdə, hələ 1990-cı illərin əvvəllərində itkin düşən 4000-ə dək Azərbaycanlının taleyi ilə bağlı məlumatı gizlətməkdə ittiham edib. Hazırda bölgədə sülh və sabitliyin təmin edilməsinin yeganə yolu imzalanmış birgə bəyanatların müddəalarının tam icrası, o cümlədən erməni qanunsuz birləşmələrin qalıqlarının bölgədən tam çıxarılması və beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normallaşmasından ibarətdir. İndi siyasi manipulyasiya yox, real işlə məşğul olmaq zamanıdır deyə Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatında deyilir.